Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Afaf Bəşir qızının ayaqları tutulub. Biri az xəbər verir ki, bu barədə aktrisanın özü açıqlamasında deyib. Mənim həkimim sənətkardır. İnanıram ki, yeriyəcəyim. 5 ay 5 gün kimi gözləyirəm. İnanın buna öyrəşməmişəm. Azərbaycanlı kino aktyoru Mehman Məmmədov vəfat edib. Axşam az xəbər verir ki, bu barədə Azərbaycan Kinematografçılar İttifaqı məlumat yayıb. Məlumata görə Mehman Məmmədov uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib Allah rəhmət eləsin.